Hər birimiz qaldığımız şəhəri yaxşı tanıyırıq. Amma daha yaxşı tanımaq lazım gəldikdə ya da başqa şəhərlərə yolumuz düşdükdə isə köməyimizə yeni ağıllı telefonlar çatır. Bugün sizə ən yaxşı 2 naviqasiya tətbiqindən danışacağıq. Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarad. Nömrə 1. Waze, əsasən avtomobil idarəsi zamanı daha yararlıdır. Tətbiq yolların uzunluğunu, təxmini çatış vaxtını sizə göstərə bilir. Amma bundan əlavə digər istifadəçilərin daxil etdiyi məlumatların köməyi ilə polis və radarların yerini müəyyən etmək üçün də çox yararlıdır. Waze yenə öz istifadəçilərinin köməyi ilə tıxac olan yerləri xəritədə müəyyənləşdirir. Eyni zamanda tətbiq musiqi player kimi də işləyə bilir. Ən əsası isə qüsursuz naviqasiya sisteminə sahibdir. Nömrə 2. Google Maps. Bizim ölkədə biraz sürüşkən koordinasiyalar göstərir. Google Maps-də bir çox məkan olduğundan bir neçə metr kənarda yerləşir. Amma bu tətbiqdə demək olar ki, bütün məkanlar işarəli olduğundan yeni məkanlar kəşf etmək üçün əlavə istədi. Google Maps üzərindən hər bir məkanın 5 üzərindən aldığı reyting balını, insanların həmin yer haqqında düşündüklərini öyrənə bilərsiniz. Şəhərdə gəzməyə çıxıb maraqlı, keyfiyyətli zaman keçirmək istəyənlər üçün əla xüsusiyyətlərdir. Bəs siz hansı naviqasiya tətbiqlərinin köməyindən istifadə edirsiniz? İstifadəçilərə hansını məsləhət görərsiniz? Rəy bölməsində fikirlərinizi bizimlə bölüşün. YouTube kanalımıza abunə olmağı və Instagramda bizi izləməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.